Bölgelerde ətin qiymətinin ucuzlaşması fermerleri narahat edir. Onların sözlerine göre, eğer vəziyet bu cür devam edeceği takdirde, heyvandarlıq təsərrüfatlarını ləğv etmeye mecbur kalacaklar. Otun ve yemin bahı olması ve iri buynuzlu heyvanların ətinin ucuz qiymete satılması fermerlerde heyvanların saklanmasında problemler yaradır. Fermerler bildirirler ki, təxminən il yarım ki bundan önce iri buynuzlu heyvanların ətini 6 manata satırlarsa da, hal-hazırda həmin iri buynuzlu heyvanların ətini yalnız 4 manat 50 qəpiyə sata bilirlər. Fermerler deyir ki, əvvəllər dana ətinin topdan satış qiyməti 5 manat 5 qəpiyə və ya 6 manata satılırdısa, indi 4 manat 50 qəpiyə və ya 5 manata satılır. 5 manata təklif olunan iri buynuzlu inəyin əti indi 4 manata satılır. Bu isə heyvanlara verilən yemin pulunu ödəmir. Ət bu dəqiqə gedir 4 manat 60 qəpiyə, 5 manat. Yəni bu saxlamağa... Yox, saxlamağa əziyyətli qiymət də ki yoxdur. Topdan satış satırdıq 6 manata erkək danətini. İndi satırdıq 5 manat 50 qəpiyə. Heç alan da yoxdur. Bu dəqiqə 4 manata alış yoxdur, satış yoxdur. Nə alan var, nə satan var. Otu da vaxtında yığmışıq, 5 manata otu tapmaq olmur. 7000 pres yığmışdım, hamısını yiyib, xeyrimiz də yoxdur. 70 ton taxılı mala yedirtmişəm. Haradan götürəcəm o yer? O taxılın pulunu, otun pulunu. Bülücən ölçər işləyik, yoxdur xeyirdə. Sakinlər isə ətin qiymətinin ucuz olduğunu və bundan da razı qaldıqlarını deyirlər. Ətin qiyməti yaz, yay aylarına baxanda əlbəttə ki qane edir. Əvvəllər ətin qiyməti 8.59 manat isə da, indi 5.56 manat. Nə bilim, sərf eləsə də neçə versə elə alırıq da. Bazarlarda isə mal ətinin 1 kilogramı 6 manata, quzu əti isə 8 manata satılır. Satıcılar isə deyir ki, qiymətin aşağı düşməsinə baxmayaraq, yenə də alıcı qıtlığı var. Alıcı qüvvəti belə zəifdir, sən deyilmək gücüdür. Hətta qiymət aşağı düşməsinə belə. Qiymət düşməyinə baxmayaraq, yəni ki, belə alıcı qüvvəti çox zəif. Jalə Bayramlı, Kamran Əskiparalı, Rüfət Tağıyev, Səs TV.